لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه أجمعين. Rəbbimizə şükürlər olsun, uca Allahın salamı, salavatı, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, onun əhl-i beyti, əsabına üzərinə olsun. Uca Allah elm məclisimizi xeyri bərəkətli eləsin, uca Allah da bizləri doğru yolda müvəffəq eləsin, uca Allah da kimin istəyarısı varsa, istəyin arzusuna çatdırsın. Gözəl bir kitab, Rəsa ilminə Nəbi sallallahu əleyhi və səlləm, Peyğəmbərimizdən tövsiyələr. Biz əvvəl oxumuşduq, Quran-ı Kərimdən tövsiyələr, bir ondan çox dərs olmuşdu, Allah həmd olsun, Quran-ı Kərimdən tövsiyələr. Bir də var, Peyğəmbərimizdən tövsiyələr. Gözəl bir söz yazdı burada müəllifdir. İləlləzinə yuhibbunə Nəbi s.ə.v. Deyir, bu kitab kimlər üçün armağandır? O kəslər ki, Peyğəmbərimizi sevirlər. Hətta deyir, Peyğəmbərimizi ası olsalar belə. Mən də onlardan birisiyəm, deyir. O kəslər ki, deyir, haramları tərk etməkdə çalışırlar. Bəzən tərk edirlər, bəzən günah edirlər, mən onlardan birisiyəm, deyir. Və ilah illallah. Bu, deyir, Peyğəmbərimizdən, deyir, risalələr, tövsiyələr, deyir, tuhibunəhu, sevəcəksiniz, deyir. Və biz bunu biz sizinlə bərabər oxuyacaq və həmçinin, deyir, Peyğəmbərimizlə nə zaman halımız yaxşı olacaq, o Kövsər hovuzunun başında görüşərkən, nə gözəl bir söz. Baxın, deyir ki, Peyğəmbərimizin gözəl bir sözünü gətirir burada. Peyğəmbərimiz göründücə xoş insan olur. Deyir, Allahümmə, əbğini həbibə huvə əhəbbu iləyə min nəfsi. Sanki deyir, sən belə demişdin, deyir, Peyğəmbərimiz bir sahabəyə deyir. Allah mənə öz nəfsimdən daha çox sevdiyim birisini dost eylə. Peyğəmbərimiz s.ə.v. Hudeybiyyə döyüşü günündə Sələmət ibn-i Əqva onu görür. Görür ki, silahı yoxdur. Fəhdəhu tirsən. Ona bir qalxan verir. Və sonra görür ki, bir müddət sonra döyüş əsasında Peyğəmbərimizin verdiyi qalxan əldində yoxdur. Deyir ki, ey Sələmə deyir, sənə verdiyim qalxan hanı? Deyir ki, ya Allah Rasul deyir, döyüş əsnasında əmim deyir, amirlə görüşdüm, onun da silahı yox idi, mən də onu ona verdim. Peyğəmbərimiz deyir, gülümsədi deyir, dedi, sən bilsən ki, sən məsələn kimə bənziyir, o kəsə ki, deyirsən ki, deyir, Allahım, dua etsin, Allahım, mənə öz nəfsindən daha çox sevdiyim bir dost ver. Peyğəmbərimiz bu söz deməklə nə elədi? Onu daha da həvəsləndirdi. Yəni, baxın, deyir ki, gözəl işləri görəndə insanları təriflə. Peyğəmbərimiz elə olardı, tərifləyərdi. Ona görə həmçinin görəndə bir insan ki, valideynə yaxşılıq edir, deyir ki, sən çox gözəl insansan. Peyğəmbərimiz döyüş əsnasında belə, düşünün, o təlatumda belə gözəl söz deməyi unutmur, sallallahu aleyhi ve sellem. Sahabənin o əməlini görəndə gülümsüyür. Peyğəmbərimiz buna verib döyüşməyi, bu da götürüb başqasına verib, öz əmsinə verib. Sənin misalın deyil, belə dua edən misalına bənzir deyil. Allah mənə öz nəfsimdən daha çox sevdiyimi sevdir mənə. Subhanallah. Həmçinin deyil, qul lizzəvcil hənun, həmçinin bir qadın deyil. Onun həyat yoldaşı gözəl insandırsa, şəfqətli insandırsa, deyil ki, sən çox əlaçıq insansan. Ona görə sağlıq qazanırsan. O insan ki, bir yerdə işləyir şirkətdə, görəndə ki, həqiqətən o vəzifəli şəxs, müdürü və yaxud da iş yoldaşı əmin insandır. Ona de ki, həqiqətən də insanlar sənin əmin olduğunu bildiklərinə görə savab üzərindədirlər, xeyir qazanırlar. Sən ən xeyirli insansan. Görəndə ki, bir insan dərsində çalışır, demək ki, sən həqiqətən işlərində uğurlu olacaqsan. Sən gözəl insansan. Həmçinin o insan ki, səninlə dostluq eləyir, bir qadına aid rəfiqəldir, ona de ki, səninlə mənim dostluq eləməyim məni daha da sabit edir. Təriflə. Deyir, insanlar deyir, kəpənək kimidir, deyir. Baxın, nə gözəl söz. Əhyənən lə yaravnə cəmələl əlvən. Çünki kəpənəklər deyir, qanadlar üzərində deyir, o rəngin gözəlliyini görmürlər. Kim görür? Digər insanlar görür. Yəni, insanlarda olan gözəllikləri görəndə deyil, onları deyil, təriflə deyil. Əgər sən insanlarda olan gözəlliyə görə onları tərifləyirsənsə, bu deyil, sağlam qəlb sahibləridir. Yəni, qəlbində
paxıllıq deyir, yoxdur deyir. Nə gözəl faydalar çıxartdı Peyğəmbərimizin bir kəlamından, Sələmətə ibnin əl-əqvə deyilən sözündən, lə ilahə illallah. Baxın, deyir ki, Hüccəmə imraətik. Həyat yoldaşınla həcc elə. Bu çox əzəmətli bir kəlamdır. Kimin sözüdür? Peyğəmbərimizin. Peyğəmbərimizin yanına bir nəfər gəlir. Baxın. Deyir ki, ya Rasulallah, mən filan döyüşdə iştirak etmək üçün yazılmışam. Yəni, yazılıb ki, mən də döyüşdə iştirak edəcəm. Peyğəmbərimizin döyüşlərin birisində. Həyat yoldaşım isə həccə gedir. Dedi Peyğəmbərimiz, sən həyat yoldaşına həccə ged, döyüşə getmə. Və ilahə illallah. Nəyə görə? Çünki, baxın, qadının məhrəmi olmadan səfərə çıxması qadının inanmadığı üçün deyil. Bəzə elə başa düşürlər. Əksinə, qadını əziyyətdən qorunmaq üçündür. Qadına yoldaşlıq etmək üçündür. Çünki səfərdə məşəqqət var, çətinlik var, yorğunçuluq var. Qadın isə incədir, ona yardım lazımdır. Və ilə ilə çünki qadın tək olanda başqa pis insanlar başqa cür fikirləşirlər. Səni kim qoruyacaq? Həyat yoldaşı qoruyacaq. Və ilə ilə düşünün ki, sahabə döyüşə yazılır. Peyğəmbərimizlə bərabər döyüşdə iştirak edəcək. Həyat yoldaşı da həccə gedir. Deyir ki, cihadı tərk elə, həyat yoldaşına bərabər səfərə ged. Lə iləh illallah. Çünki nə deyir Peyğəmbərimiz? Sanki ona, sənin həyat yoldaşını qorumağın, ona yardım etməyin də cihaddır. Baxın, dinimiz budur. Dinimizi bəziləri düzgün başa düşmürlər. Elə zənn edirlər ki, dinimiz nəsə sıxır, darlaşdırır, maniyyələr var. Əksinə, qadına yardım etmək üçündür bu Peyğəmbərimizin kəlamı. Necə ki, baxın, bundan böyük qadına İslamda dəyər ola bilərmi? Osman ibn Affan Peyğəmbərimizlə bərabər Bədr döyüşünə gedəcək, həyat yoldaşı da xəstədir, Peyğəmbərimizin qızı. Deyir ki, sən döyüşə getmə, həyat yoldaşının yanında otur, ona yardım eylə. Sonra Peyğəmbərimiz Bədirdən qayıdandan sonra qənimətləri bölür, Osmana da pay ayırır. Döyüşdə iştirak etməsə belə. Nəyə görə? Çünki deyir, o yoldaşın yanında qaldı və ona yardım etdi. Baxın, dinimiz əksinə deyəndə ki, qadın səfərə tək çıxmasın. O deməkdir ki, qadına görə inanmır, şək şübh et. Əksinə, qadının incəliyinə görə, ona yardımına görə dinimiz belə buyurur. Bu da Peyğəmbərimizin o gözəl kəlamından çıxan nədir? Fayda. Baxın, sonra buyurur ki, Əvə müxriciyyuhum, onlar məni şəhərindən çıxaracaqmı? Bu sözü kim demişdi? Rəsulullah sallallahu aleyhi və səlləm. Deyir ki, müəllif, ərəb dilində istifəm, yəni sual işarəsi olan, mən başqa bir çətin bir kəlmə tapmadım. O kəlmə deyil, insanı qəlbini ağrıdır. Çünki nəyə görə? Peyğəmbərimiz demişdi ki, qövmün məni niyə çıxaracaq? Görəsən, niyə çıxaracaq? Çıxaracaqmı Məkkədən? Lə iləh iləllah. Baxın, bundan çıxan fayda nədir? İnsanların çoxu səndə eyib olduğuna görə deyil, sənin gözəl xüsusiyyətlərin olduğuna görə səni sevirlər. Ona görə eyib axtarırlar. Lə iləh iləllah. Bəzən də ola bilər ki, sən kimlərəsə yardım edirsən, onlar sənə mani olsun, nələrsə verməsin. Və iləyə alın. Ola bilər ki, kimlərəsə əl tutursan, əl tutduqları sənə zərər versinlər. Baxın, dünya belədir, deyil. Nankorluqla doludur. Və iləyə alın. Nankorluqla doludur. Sən o kəsləri ki, ağrıların acıların aradan qaldırmışsan, onlar bəlkə sənin, yəni bir başına bədbəxtçilik gəlməyə səbəb ola bilərlər. Lə iləh illallah. Bəzilərin yarasını sağaltmısan, onlar səni yaralaya bilərlər. Lə iləh illallah. Sən bəzilərinin həyatda məşəlini, çırağını nurlandırmısan, onlar sənin çırağını söndürə bilərlər. Lə iləh illallah. Baxın, deyirsən, bəzilərin deyil, bəzilərinə qayıq verirsən,
Onlar sənin deyir, qayğını sındıra bilərlər. Bəzilərin ola bilsin, göz yaşlarını silmirsən. Onlar səni ağlada bilərlər. Yəni, kum xeyra. Sən xeyirli ol, o ləkin nətənsə. Amma deyir, bir şeyi unutma. Sən bir şey Allah üçün edirsənsə, insanlar nankordur. Gözləmə ki, onlar o yaxşılığın əvəzə sən yaxşılığı edəcəklər. Əksinə, səndə olan eyblərə görə deyil, səndə olan gözəl xüsusiyyətlərə görə sənə neynəyərlər? Yəni, sənin güdürəməni istəyərlərdir. Lə iləhi illallah. Ona görə deyil, həyat belədir. Sən Allahla yaşa. Baxın, sonra gözəl bir söz. Fədərihə təiş bihə. Yaxşı davran, onunla da yaşayasan. Bu sözü kim demişdi? Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Kim üçün demişdi? Samurat İbni Cundum. Cundum. Dedi ki ona, Peyğəmbərimiz, qadın Adəmin qabırğasından yaranır. Baxın. Və innəkə intur iqamətəhə qabırğa deyə əyridir. Onu düzəltməyə çalışsan, sınacaq. Fədərihə, amma yaxşı davran, təşbihə, yaşayarsan, deyir. Və Peyğəmbərimiz bu sözləri ona inədi, tövsiyə etdi. Lə iləhə illallah. Yəni, deyir ki, həqiqətən də insan həyatında bəzi şeylərdən göz yummalıdır. Həyat yoldaşı sənə qarşı sərt ola bilər, sən göz yum, deyir. Lə iləhə illallah. Bəzən də ola bilər ki, o sevdiyindən neynəsin, sənə deyir, əziyyət versin, deyir. Lə iləhə illallah. Ona görə də tək başına həyat yoldaşı və ya tək başına qadın bu həyatda uğur qazana bilməzlər. Çünki onlar bir-birinə deyir, yardım etmədilər. Baxın, Peyğəmbərimiz belə cavab verərdi sahabələrə. Deyərdi ki, yəni göz yum, keç, görməməzlikdən gəl, yaşayacaqsan, deyir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Yəni, kişilərə deyirdi. Qadınlarda olur əsəbilik, kişilərdə olur, bir-birinizdən keçin ki, deyir, rahat yaşayasınız, deyir. Yoxsa, deyir, rahat yaşayamaq olmayacaq. Bunu kim üçün deyir? Sahabə Sumrata İbni Cundubə deyir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Baxın. Fəl təstatı ən tuğayyibə vəcəhəkə əndi. Peyğəmbərimiz kim üçün demişdi? Bacarırsansa gözümə görsəndir. Lə iləhə illallah. Əslində, ağır bir sözdür. Peyğəmbərimiz, baxın, tövbə, Allah hər kəs tövbəsini qəbul edir. Peyğəmbərimiz əmsini öldürən vəhşi, həmsəni öldürən vəhşini tövbəsini qəbul etdi. Çünki Allah qəbul edir. Heç kimsə tövbə qapısını bağlaya bilməz. Hətta Peyğəmbər olsa belə. Subhanallah. Amma bəzən olur ki, insanın qəlbi elə yaralanır, yəni sözlə və ya kiminsə əməli ilə insanın qəlbi elə yaralanır, o yaranı heç zaman unuda bilmir. O zaman ona de ki, heç olmasa gözünə görsən. Çünki bəzən insanın qəlbində elə yara olur ki, əhv edə bilmir. Çalışır, amma əhv edə bilmir, deyir. Çünki bəzən de insanın dostu, yaxını, onun deyir, kürəyinə elə bir qılınc saplayır ki, arxadan heç zaman o yaranı acısını deyib, onu da bilmir deyir. Deməli, yəni ən azından Peyğəmbərimiz nə demişdi? Qəbul etmişdi tövbəsini vəhşi. Amma dedi ki, çalış gözümə deyir, görsən mə. Peyğəmbərimiz baxın, dedi, belə insan idi. Həmçin gözəl bir fayda Peyğəmbərimizdən nə deyir? Kənə yəkunu fi mihnəti əhlihi. Ailəsinə deyir, yardım edərdi. Ya, bu kişilərə aiddir. Ya, kişilərə aiddir. Ayşədən soruşurlar. Mən kənə nəbisi olsam, yasına afi beydi. Peyğəmbərimiz evində nə işlə məşğul olurdu? Qalət, belə dedi. Kənə yəkul fi mihnəti, yəni fi xidmət əhli. Ailəsinə deyir, xidmət edərdi ailəsinə. Amma namaz vaxtı gələndə namaza gedərdi. Yəni, bir kişinin mətbəxtə həyat yoldaşı yardım etməsi onun kişiliyinə zəiflətməz. Və yaxud da ki, ayıb deyil. Və ya bir kişinin yemək tökməsi qabına həyat yoldaşı ilə bərabər ayıb deyil. Lə iləhə illallah. Və yaxud da ki,
ailəsinə bir yardım etməsi onun kişiliyini zədələməz. Subhanallah, la ilahə illallah. Yəni, bir kişi köynə yükləsə və yaxud da ki, paltarları assa ipdən, bu onun kişiliyini azaldar, yox. Bəzilər buna belə baxır. Amma Peyğəmbərimiz s.ə.v öz ayaqqabısını tikər, paltarını tikər, quzunu deyir, qoyunu deyir, sağardı deyir. Bəzən də bəzilərimiz evimizdə oturarkən əmir kim oturur o deyir. Hətta bir fincan suyu belə mütləq onun önünə gətirməlidirlər. Qalxıb özü götürə bilməz. Evə girən kimi özün patişah kimi hiss edir bəzi kişilər. Lə ilə qalqan. Ona görə də çalış dediyi yumşaq oldu. O qədər məsələlər var ki, insanda dünyada insan sərtləşdirir. Yəni, evə girən kimi patişah olma. Peyğəmbərimiz belə deyildi. Hətta bir istəkən suyu belə bəzi kişilər qarşına qoymayan kimi aləm vurur bir-birinə ki, niyə su tökülmədi, niyə çay süzülmədi, niyə yemək vaxtında yəni yemək qabı qabağıma qoyulmadı, subhanallah. Amma Peyğəmbərimiz deyib, belə insan deyildi. Və bu, insanın kişiliyin dərəcəsini azaltmaz. Bəziləri belə baxır, bu da yanlışdır. Bu da Peyğəmbərimizdən kişilərə bir dənə tokat olsun. Yaxşı bir dənə ki, yəni, patişah zat deyiliz evinizdə. Və Peyğəmbərimiz kimi də heç zaman nədir? Ola bilməzsiniz. Baxın, nədir? Əfqalul filmizə min cəbəl uhudur. Deyir, Uhud dağından da tərəzidə ağır bir şey. Peyğəmbərimiz kimin üçün deyir bunu? Və ilahi Allah. Baxın, burada çox gözəl mənalar var bu hədisdə. Abdullah ibn Məsud arıq idi. Həm də ayaqları da çox nazik idi. Bir gün ağaca minərkən külək əsir. Külək əsərkən ağac onu neyiniyir? Sağa, sola, ora, bura. Yəni, yırğaladır. Sahabələr güldülər. Peyğəmbərimiz də baxır. Deyir, niyə gülürsünüz? Deyir, ya Rasulallah, Abdur Məsudun deyir, görür, ayaqları nə qədər nazik idi. Yəni, ağırlığı belə yoxdur. Peyğəmbərimiz nə dedi? Allah'a and olsun ki, onun iki ayağı, o nazik ayaqları tərəzidə Uhud dağından da ağırdır. Lə ilahə illallah. Uhud dağı 8 kilometr uzunluğu var. Yəni, innəməl mər'u bi qalbihi lə bi vəznihi. Allah dərgahında insan nə ilə ölçülür? Qəlbi ilə, bədəni ilə deyil. Subhanallah. Ağlı ilə, malı ilə deyil. Dili ilə, paltarı ilə deyil. Dili ilə ucala bilərsən. Bəzən də ola bilər ki, bir insan deyir, arıqdır, qısadır. Deyəsən ki, bu boyu balaca, ağır da deyil ki, boyu balaca, qısa. Amma Allah dərgahında elə bir dərəcəyə çatar ki, 1000 ildə yaşasan, onun dərəcəsinə çata bilməzsin. Bəzən də bir zəngin insanı görür kimsə, ona qibdə eləyir. Deyir, onun kim olsaydım. Və ya, vaqqat deyək, bəlkə də o gördüyün qibdə etdiyi insan asidir və onun qəlbi daşdan da səhvdir. Onun kim olmaq istəyirsən? Lə ilahə illallah. Leysə kullu qasirin faqir, dəmim, təxiyyə. Həmçinin də belə olmur. Yəni, faqir, balaca boy, təqvalı olsun. Və yaxud da ki, gözəl bir insan günahkar olmur. Buradan qəsd nədir? İnsanların zahirinə görə hökum verməyin. Allah-u Teala pis işləri də yaradır. Allah-u Teala aciz midir? Xeyr. Acizlindən deyil. Həyatda pis işlər baş verir. Allah-u Teala fağırlığı yaradır. Fağırlığı yaradması o demək deyil ki, Allahın xəzinəsində mal mülkü azdır. Xeyr. Və kullu və ərzəqun. Hamısı ruzi deyil, imtihan dünyasıdır. فَاِنْ لَمْ تَحْيَرِ مِنْ خَلْقِ Əgər Allahın yaraddığılarına hörmət etmirsənsə, xaliqə hörmət eylə. Lə iləh ilə Allah. Möhtəşəm bir nədir? Faydalar. Subhanallah. Yəni, zahirlə ölçülməz deyil insandır. Nə gözəl Peyğəmbərimiz görün, bir kəlamla nə qədər fayda verdi. Subhanallah. يَدَا رُكْبَتَهُ لِسَفِيَّتَ لِتَرْكَبَ Peyğəmbərimiz s.ə.v o mübarək dizlərini qoyardı, Safiyyə həyat yoldaşı oyunun dizlərinin üzərinə ayağını basardı və
dəvəsinə çıxardı. Lə iləhə. Ənəs el-Məlik deyir ki, Peyğəmbərimizin xidmətçisi. Raitun Nəbi sallallahu əleyhi və səlləm yəcrisu ində bə'irihi fəyədəu rükbətəhu. Peyğəmbərimizi gördüm deyir, dəvənin yanında dizini qoyub, Safiyyədə ayaqlarını onun mübarək dizlərinə qoyub, dəvəyə minir. Baxın, dinimiz sevgi dinidir. Dinimiz rəhmət dinidir. Lə iləhə Allah. Bəzən də insanlar ehtiqadı sağlam, amma əxlaq cəhətdə problemləri var. Lə iləhə Allah. Bəzən də ola bilər ki, sanki deyil, sevgini ifadə eləməyi ayıb kimi görür insanlar. Və yaxud da ki, lütuflu olduğunu göstərməyi nakisliyi kimi görür bəzi kişilər. Lə iləhə Allah. Bəzən də qərbə baxırıq, qərbdəki münasibətlərə qibtə edirik, hansı ki, Peyğəmbərimizin etdiklərini unuturuq. Baxır ki, hansısa bir ulduz həyat yoldaşına maşının avtomun qapısını açdı, onu yayırlar, bax, filan kəsin, hörmətinə baxın, avtomobilin qapısını açdı, həyat yoldaş oxumadan, oturmadan tutulub o qoydu. Bununla fəxr edirlər, gör necə insandır. Öz Peyğəmbərimizin etdiyinə niyə baxmırsınız? Peyğəmbərimiz salsələr neyini yərdi? Düşünün, 14 əsr əvvəl etdiyinə baxın. Həyat yoldaşının dəvəyə minəndə dizini qoyardı, o da ayaqlarını onun mübarək dizinin üzərinə qoyardı, dəvəyə minərdi. Deməli, səhli, pis əxlaq və ya bəzi şeyləri ihmal etmək dinimizdən deyil. Qüsur bizdədir. İstədiyimizi götürürük, istədiyimizi tərk edirik. Və sonra da qəribə baxıb özümüzə ibrət götürməyə çalışır. Hansı ki, Peyğəmbərimiz s.ə.v. bunu 14 əsr əvvəl etmişdi. Sallallahu aleyhi və səlləm. Baxın, Peyğəmbərimizdən əğirdi. Nə deyir həyat yoldaşına? Qısqandın mı? Bir kəlimə. Peyğəmbərimiz s.ə.v. bir gün Ayşənin yanından gecə çıxır. Ayşə də elə zənn edir ki, başqa həyat yoldaşının yanına gedir. Yəni, onun növbəsidir, gecəsidir və qısqanır. Peyğəmbərimiz hara getmişdir? Bəqi qəbirstanlığına dua etməyə getmişdir. Və sonra Peyğəmbərimiz qayıdıb gələndə Ayşə tez qaça-qaça gəlir, yatağına girir, təngi nəfəsliyindən və hərəkətlərindən Peyğəmbərimiz başa düşür. Deyir ki, ey Ayşə, qısqandın? Baxın, Ayşə nə cavab verir? Deyir ki, Allah Rasulü deyir. Sənin kimi birisinə necə qısqanılmasın ki? Lə iləhə illallah. Peyğəmbərimiz də baxın, onun bu etdiyi işi görməzlikdən gəldi. Lə iləhə illallah. Yəni, buna görə nə elədi? Qınamadı, danlamadı. Yəni, ona görə Peyğəmbərimiz baxın deyir, belə insan idi. Ayşə də gözəl cavab verdi. Sənin kimi birisinə necə qısqanılmasın ki? Lə iləhə illallah. Yəni, təkəbbülü də göstərmədi. Mənəm sənə qısqana. Yəni, bir ər gəlib həyat yoldaşına desək ki, sən mənə qısqandın, mənəm sənə qısqana. Təkəbbülü, amma nə dedi Ayşə anamız? Sənin kimi bilirsən, necə qısqanılmasın ki, ey Allah Rasulü? Subhanallah, lə iləhə illallah. Nə gözəl, nə inədi? Peyğəmbərimiz s.ə.v. cavab verdi, lə iləhə illallah. Yəni, əsəbləşdirmədi, əsəbi ilə oynamadı və ya soyuq cavab vermədi. Subhanallah. Yəni, dedi ki, sənin kimi bilirsən, necə qısqanılmasın, ey Allah Rasulü? Baxın, Peyğəmbərimiz belə bir insan idi. Həmçə, idə həviyyəti şey ətəbəhə aleyh. Baxın, Peyğəmbərimizin əxlaqına. Əgər həyat yoldaşı bir şeyin ardınca gedər istəyərdirsə, o məsələdə ona yardım edərdir. Cəbir Abdullah deyir ki, kənən nəbi salsam, racuran səhlən. Peyğəmbərimiz çox yumşaq insan idi. Ayşə bir şey istəyərdirsə, Rasulullah ona onun arxasında gedərdi. Həcdən sonra Ayşə anamız həcc umrə etmək istəyirdi. Peyğəmbərimiz deyir ki, qardaşı Abdurrahman ibn Əbəkrə deyir ki, onunla bərabər umrəyə get. Əxilər qalxacaq ayağa. Qalxsınlar. Qırsıda qadınlara da gələcək. Baxın, ney nədir? Nə deyir Cəbrin Abdullah? Deyir ki, Ayşə bir şey istəyəndə Rasulullah ona eynəyərdi, əl tutardı. Lə iləhə illallah. Yəni, deyir ki, ən-nəbil, yəni, dəyərli ər odur ki, həyat yoldaşının deyir, rəğbətini deyir, həyata keçirsin, mane olmasın. Misal üçün deyir ki,
Baxın, bax, burası önəmlidir. Deyək ki, məsələn, qadın öz ailəsini ziyarət etmək istəyir. O zaman yardım elə, mani olma. Bəziləri mani olur. Lə iləhə illallah. Bəzən qadın evdən çıxmaq istəyir. Getmək istəyir harasa. Sən də onunla bərabər yoldaşlıq elə. Bəzən qadın bir şey almaq istəyir. İmkanın varsa, mani olma. Lə iləhə illallah. Bəzən qadın ola bilər ki, rəfiqələrini evə çağırmaq istəyir. O zaman icazə ver, mani olma. Lə iləhə illallah. Yəni, nədənsə məhrum etməyi hər kəs edə bilər. Amma ən-nübələ, ali cənab insanlar isə daimi imkan yaradarlar. Deyir ki, sərtlik qəhrəmanlıq deyil. Əksinə, mülayim olmaqdır qəhrəmanlığı. Baxın, Ayşə anamıza, Peyğəmbərimizin münasibəti və sahabələr onu necə anladılar. İnsan var ki, misal üçün, həyat yoldaşı anasını görmək istəyir. Aylarla, vaxtım yoxdur, lazım deyil, getməyə mane olur. Peyğəmbər isə belə insan deyil. Bu doğru deyil. Biz əxlaqımızı kimdən götürməliyik? Peyğəmbərimizdən götürməliyik. Peyğəmbərimizdən. Subayların yaralı yerinə toxunur. Subaylar da Allah da evliliyi nəsib eləsin. Dua edirik biz həmişə. Amin. Amin. Bizim yanımızda da bir Teymur var, evləndirə bilmirik. Elə hər gün deyil, evləndirir. Allah səni də evləndirə nəsib eləsin. Baxın, Peyğəmbərimizdən bir hədis oxuyaq. Deyir ki, yəni oradan çıxan faydalar. Ya Muaz, vallahi inni la uhibbuka. Nə dedi, ey Muaz? Allah and olsun ki, mən səni sevirəm. Baxın, düşünün. Muaz bu sözləri eşidəndə sanki onun qanadları olsaydı uçardı. Subhanallah. Amma bir şey düşünün ki, bəyən, Muaz bin Cəbəl elə bilirdi ki, Peyğəmbər onu sevmir. Xey, bilirdi Peyğəmbər onu sevir. Ehtiyac yox idi onu göstərməyə, bilirdi. Sadəcə Peyğəmbərimizin baxın əxlaqına ki, insanların qəlblərinə təsir edəcək kəlmələrdən istifadə edərdi. Muazı sevirdi Peyğəmbərimiz. Muaz da onu bilirdi, amma elə kəlmələr elə vaxtı deyərdi ki, insanların qəlbini oxşayar Peyğəmbərimiz onu sevir. Çünki elə kəlmələr vardı ki, vaxtında deyiləndə insana sevinç qapısını açar. Lə iləhə illallah. Bəzi kəlmələr var ki, biz bilsək də belə eşitməyi xoşlayırıq. Deyək ki, səni tərifləyir, bilsən səni sevir. Amma xoşlayırsan, lə iləhə illallah. Biz hər zaman deyil, gözəl sözlər eşitməyi xoşlayırıq, sevirik deyil. O sözləri əzbərləyirik deyil, lə iləhə illallah. Bəzən çalışırıq ki, deyil, qulaqlarımızda ancaq o sözlər cingillasın. Lə iləhə illallah. Ona görə də, yəni, baxın deyil, bir quru torpağa yağış düşənə nə olar? Oranı neyniyər? Dirildəndi. Lə iləhə illallah. Subhanallah. Bəzən də qorxan insana gözəl bir söz deyərsən, rahat olar deyil. Ona görə deyil ki, fələk təqdimu məşəirəkum. Yəni, hisslərinizi gizlətməyin deyil. Onu ifadə edin deyil. Onunla yaşayın deyil, onunla ləzzət alın. Əntum təhtəcun. Sizlərə nəyə ehtiyacı var deyil? Hər zaman sevgi dolu sözləri eşitməyə. Necə ki, başqaları bunu istəyir. Lə iləhə illallah. Baxın, Peyğəmbərimiz necə ifadə edərdi onu. Yəni, insan bunu ifadə etməsində deyil, eyb yoxdur sevdiyi bir insana. Və sonra deyir ki, qad araftu fi vacihi əlcu. Sahabə nə deyir? Onun deyir, üzündən hiss etdim ki, deyir, acdır, deyir. Lə iləhə illallah. Ənsarlardan birisi var idi, Əbu Şüeyb. Deyir ki, oğluna, xidmətçisinə, İsna təamən, 5 nəfərlik yemək bişir. Mən Peyğəmbərimizi çağırmaq istəyirəm. Lə iləhə illallah. Və üzündən bildim ki, deyir, acdır, deyir. Subhanallah. Fədəəhum, Peyğəmbərimizi çağırır. Fəcəhəmə huracunun ləm yakın qadduğuyə. Peyğəmbərimizlə bərabər başqa birisi gəlir, amma dəvət olunmamışdır. Peyğəmbərimiz deyir ki, sallallahu sələm, İnnə hələ təbiənə. Bu, bizim ardımızca gəlir. İstəyirsən icazə ver, istəyirsən geri çevir. Yəni, dəvət olunan sırasında deyil. Nə dedi insan? Ona da icazə verdim, ey Allah Rəsulü. Deyir ki, hər zaman deyir, ağlı ol deyir.
dərrakəli ol deyir. İnsanların ehtiyacları üzərindən bilinir. Sənə deməyə ehtiyacı yoxdur deyir. Bəzən də bir boğunuq səs deyir. İnsanın boğunuq səs. Neyi sənə? Sənə deyir ki, diqqətli ol, burada problem var. Bəzən də deyir ki, yəni, bir insanın deyir, acı çəkməsi deyir, ola bilsin ki, sən bilirsən ki, onda gizlin bir problemlər var deyir. Yəni, danışığından, səsindən hiss olunur, üzündən hiss olunur deyir. Bəzən insanın əlinin titrəməsi sənə deyir ki, onun ruhunda problem var, əziyyət çəkir, yardım eylə. Bəzən də insanın zehninin dağlı olması nəyi göstərir? Ki, onun ağrıları var, acıları var deyir. Və ya kimisə gözləyir, qovuşa bilmir deyir. Və ya insanın dil söz danışarkən dilinin büdürəməsi deyir, deməli, nəyi gözlənir? Onun problemləri var deyir. Və ya iləhinə var. Çünki deyir, bəzi insanlar hər şey deməzlər, ancaq görsənir deyir. Yəni, zəkalı insan olur deyir. İnsanların problemlərini deyir, hiss elə deyir. Subhanallah. Necə ki, sahabə bunu hiss etmişdi və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm nə deyir? Çağırmışdı. Lə iləhə Allah. Baxın, deyir ki, ədrakətni rıqqatuhə fəbəkeydü. Onun mənə qarşı necə mülayim olduğu xatırladım və ağladım. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir gün bir qəbrin önündə dayanır və sahabələr dayanırlar. Fəcəli yuhər bir əsəhu. Sanki deyir, bir danışan insan ki, başını tərpədirdi, sonra ağladı deyir. Ömür Xəttab gəldi, ya Rasulallah, səni ağladan nədir? Dedi ki, bu, Əminətü binti Vahbin qəbridir, yəni anamın qəbridir. Allahdan icazı istədim, mənə ziyarət etməyə icazı verdi. Amma bağışlanma diləmək istədim, ona icazı vermədi. Çünki şirk üzərində ölmüşlər. Və ədrək və riqqətuhə, onun mənə necə yumşaqını, yumşaq davranmağını yadıma düşdü, ağladım deyir. Lə iləhə Allah. Çünki uşaqlar deyir, çox zəkalıdırlar. Onları deyir, hər zaman bu gözəllikləridir, hətta yaşlı olsalar belə təsəvvür edirlərdir gələcəkdə. Baxın, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm anası ilə cəmi 7 il yaşamışdır deyir. Lə iləhə Allah. O 7 ilin də deyir, 2 ilini Həlimə Səadiyyə ona süd vermişdi. Amma bununla bərabər anasının onunla davranmağını 2 yaşındaykən gözəl davranmağını heç zaman unutmamışdı deyir. Ona görə sən də düşün ki, evladların sən onları sevməyini, onlara yaxşı davranmağını, onların xətalarından keçməyini, onlara qarşı məhəbbətini heç zaman ömrü boyu unutmayacaqlar. Baxın, nə deyir müəllif? Deyir, mənim kitabxanamda bir kitab var ki, deyir, o kitabı deyir, peyğəmbərlərin, uşaqlar üçün peyğəmbərlər qissəsi adlı bir kitabdır, deyir, atam onu mənə almışdı, deyir, mən deyir, o zaman deyir, 8 yaşındaydım, deyir. Heç zaman onu unutmamışam. Bugün də o kitabı oxuyuram, deyir, oxuyarkən sevinirəm, deyir. Çünki nəyə görə? Atam onu mənə almışdı, deyir, subhanallah. Lə ilahə illallah. Ona görə, yəni, insan nəyin yer, deyir, heç zaman, deyir, unutmaz. Baxın, deyir ki, lə ənzə, ləhə, heç zaman bunu unutmaram. Bu sözü kim demişdi? Ayşə anamız. Nə qədər oluyor? Bax. Bir dənə də oxuyaq. İnşallah sonra dincələrik inşallah. Baxın, insanlar bəzən səndən problemlərinin həll etməsini istəmirlər. İnsanlar bəzən səndən nə gözləyirlər? Onlara önəm verəsən. Yəni, o önəmi hiss etdirəsən. Buna deyil, əl-müvasət. Yəni, onların yaralarında, acılarında onlara təsəlli verməyi deyir. Bəzən də o təsəlli, o yaxınlığı hiss etmək dünya bütün malından üstündür deyir. Baxın, deyir, Ayşə anamızı iftira atanda, zina iftirası müvəqqə atanda, bir qadın, ənsarlardan bir qadın Ayşə anamızın yanına gəlir, bu müsibətdə ona təsəlli vermək istəyir, deyir ki, bir kəlmə tapa bilmədim. O şokda deyir. Oturdu deyir, ağladı onunla bərabər, Ayşənə bərabər. Ayşə anamız deyir ki, onun o çətin anında mənim də oturub ağlamasını həyatım boyu unutmadım deyir. Çünki yumşaqlıq gücü neyiniyər? Əzər, zəiflədər. O zaman deyir, yumşaq ol deyir. Lə iləhə.
Bəzən də bir kədərlinin gözünün yaşını silməsinə səbəb olur. Gözünün yaşını sil. Yəni bir şey itirənə deyil, onu bir qucaqla. O zaman deyil, yəni bu işlərdə də böyük bir qəhrəmanlığa ehtiyac yoxdur. Sadəcə balaca bir təsəlli. Baxın Ayşə anamız nə dedi? Heç zaman deyil, onu unutmadım deyil. Sadəcə mənlə oturub deyil, ağlamışdı deyil. Yəni dərdimə şərik olmuşdur deyil. Ona görə deyil, insanların deyil, dərdinə deyil, şərik olundur. İnsanların dərdinə şərik olmaq insanı nə edir? Ağrıların, acıların yüngülləşdirir. O şey, o deməkdir ki, sən mütləq ona yardım edəsən. Sadəcə dərdinə şərik olmaq, gözəl bir sözlə ona bir təsəlli olmaq deyil, dünya və dünya içərisində olan hər şeydən xeyirlidir. Bunlar hamısı qısa bir faydalar idi. Peyğəmbərimizin kəlamlarından çıxan faydalar. Görün, Peyğəmbərimizin kəlamlarında nə qədər gözəl faydalar var. Alimlər bunu çıxardılar, insanın həyatını dəyişdirən faydalar. Allah da bizləri eşidib faydalandı qullarını eləsin, uca Allah'a bizləri bağışlasın, günahlarımızı bağışlasın. İnşallah biraz dincəlik, 35 dəqiqə sizi yordum. Biraz dincəlik, sonra yenə də inşallah dərsimiz olacaq, söhbətimiz olacaq. Bugün dərsimiz boldu inşallah. Sizlərin də vaxtı varsa, inşallah vaxtınızı alacaq. Allahın izni ilə nədir? Davam edəcək. Allah da bizləri eşidib faydalandı qullarını eləsin. Uca Allah da Allah sonumuzu gözəl eləsin. Gözəl sonluqla bu dünyadan köçməyə Rəbbimiz bizlərə nəsib eləsin. Allah da dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Allah Taala günahlarımızı bağışlasın, sonumuzu gözəl eləsin. Allah Taala bizlərə Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin mübarək əllərindən Kövsər hovuzunun suyunu içməyi nəsib eləsin. İnşallah bu kitabı oxuyacaq. Burada bilirsiniz nə qədər faydalar var. Hələ sizinlə bir 30 səhifə oxuduq. Maşallah bu elə bir gözəl faydalar var ki, bu deyim də sizlərə bir 360 səhifəli kitabdır. Nə gözəl bir kitab. Hər bir şeydən fayda çıxarır. Peyğəmbərimizin kəlamlarından. Allah da bu gözəl vətənimizi qorusun, əmnəmanlığımız daim olsun, uca Allah düşmənlərimizi məhv eləsin, Allah da ordumuza güc qüvvət versin, vətənimizi qoruyarkən, torpaqlarımızı işğaldan azad edərkən şəhid olana şəhadətini qəbul eləsin, dərgahında ən uca məqama yetişdirsin, uca Allah da Allah ölkə rəhbərimizi qorusun, işlərini müvəffəq eləsin, uca Allah da Allah subaylarımızda ailə qurmağı nəsib eləsin, subaylar yazırdılar ki, bizə dua elə. Allah Taala ailələri, ailə quranların ailələrini möhkəm eləsin. Ailələri dağılmayın, ailələri qorumağa çalışın. Bəzən qaynanalar problem olur. Ey qaynanalar, ailələr çox müdaxilə eləmir. Ey gəlinlər, ana oğul arasına girmə. Yola verin, mehriban olun. Nə qədər yaşayacaq ki bu dünyada? Allah Taala əskərlərimizi qorusun. Allah Taala ordumuzu qorusun. Bir ananın oğludur deyəsən. Allah sağ salamat, Allah da sağ salamat sizləri qovuşdursun, ailəsinə qovuşdursun. Yəni ailələr evlərin ailələri dağıtmaq yox, daxil onları qorumaq lazımdır. Amin. İnşallah bir 15-20 dəqiqə dincəlik. Yenə də gözəl məsələlərə inşallah Allahın izni toxunacaq. Peyğəmbərimizdən risalələr, Peyğəmbərimizdən tövsiyələr. Allah